Təbrik edirik səni. Milli komandaya ilk dəvətin idi və ilk görüşünü keçirdin. Həm öz oyununu dəyərləndirərdin, həm də millinin çıxışına. Birincisi, hamını təbrik edirəm. Çoxdan da qələbə qazanmırdıq. Mən də indi bəlkə dünyada ən xoşbəxt insanam. Birinci dəfə sağ olsun məşqçilərimizə şans verdilər. Bunu hiss etməyə, millinin oyunçusu olmağı hiss etmək necədir o. Birinci oyunda hər şey belə gözəl alındı. Bəli, hava çətin idi. Yağışda oynamaq həmişə çətindir. Amma şükür qələbə qazandıq. Çox sevinirəm. Məncə oyunumuz yaxşı alındı. Bəli, gəndə pole elə yaxşı vəziyyətdə deyil, amma çalışırdıq hər momentimizdən istifadə eləyək. Sənin yerində olmaq istəyən, eyni zamanda gələcək üçün özündə planlar quran, arzular quran kifayət qədər çoxlu gəncimiz var. Bax, milli forma ilə ikinci hissədə oyuna başladın. O forma üzərində meydana çıxarkən o hissləri daha dərindən ifadə eləsən yaxşı olardı. Onun çox çətindir, onun nəsə sözdə onun nəsə deməyə. Doğrudan mən çox çətinliklərdən keçmişəm. Hər cavanlara da onu demək istəyirəm ki, həmişə elə insanlar olacaq ki, sizə deyəcək ki, sizdə heç nə alınmayacaq. Heç vaxt qulaq asmayın elə insanları, çalışın, axıra qədər maksimumu qoyun. İnşallah yaxşı olacaq. Mənim özüm, bilmirəm də onu doğrudan heç deyə bilmirəm. Birinci oyunumdur, qələbə, çıxdım, debüt elədim, asist verdim. İndi çox sevinirəm. Bugün bəlkə yatamayacaq. Ən əsası milyonları təmsil etdiyini hiss eləyirdinmi? Bəli, bəli. Mən həmişə onu fikirləşirdim ki, o necədir o millinin formasını geyinmək, öz ölkəvi elə bir təmsil eləmək. Bəli, bəli. Azərbaycan dilində çalışıram, artıram, amma yavaş-yavaş çalışırdım. Yaxşı oyun görsədim ki, hamı başa düşsün ki, mənə elə belə bura çağırmayıblar. Yenə də məşqçilərə, Ayxan müəllimə çox minnətdaram ki, bu şansı mənə verdi. Əlbəttə, Ayxan müəllimi yaxşı tanıyırsan, o da səni yaxşı tanıyır, yaxından tanıyır. Gələcəklə bağlı səninlə hansı söhbətlər olub? Gələcəklə bağlı doğrudan bilmirəm. Mən həmişə, hər gün dururam, fikirləşirəm ki, maksimumu qoyam, məşqlərdə maksimumu görsədəm. Klubda olsun, indi də millidə olaraq. Bilmirəm nə olacaq. Çalışacağam yenə də klubda yaxşı çıxış eləyəm ki, inşallah yayda dəvət alım milliyə. Çox təşəkkür, minnətdarıq qələbə münasibətilə və debütün münasibətilə təbrik edirik.